Peyğəmbərin özündə bu məsələlərlə bağlı çox həssas davranıbdır məsələlərə. Məsələn, deyək ki, kimsə bu günlərim hər hansı bir yaxşılıq eləmək istəyirsə, onun elədiyi yaxşılıq o israf sayılmır. Amma deyək ki, bu günümüzün özündə, deyək ki, bir insanın imkanı yoxdur, amma özündən yuxarılara baxıb, onlar kimi hər hansısa bir minik vasitəsi və yaxud da deyək ki, geyim və yaxud da deyək ki, ev, yaşamaq üçün hər hansısa bir şeylər tələb edirsə, bu o zaman israfa gedir çıxır. Əgər sənin imkanın yoxdursa, yuxarılara baxıb eləmək doğru deyil. Ona görə də Peyğəmbərimiz də buyurub ki, özünüzdən yuxarılara deyil, aşağılara baxıb şükür eləyin.